Elvis'e şaşı. Ha Elvis'e. Aç aç ne Elvis'e. Elvis'e aç dedim sana. Elvis'e aç dedim sana. Ucar rayonu Pambıq zavodu Açıq Səhmdar Cəmiyyətinin səhmdarları avqustun 21-i zavod önündə etiraz aksiyası keçiriblər. Etirazçılar iddia edirlər ki, dividend pullarını ala bilmirlər. Cəmiyyətin sədri Şaban Səmədov müxtəlif bəhanələrlə onlara pul ödəməkdən yayınır. Qardaş, gəlmiş ki, Pambıq zavodun qabağına, bunlar hamısı səhmdarlardır. Bizim dividendlərin pulu verilmir. 23 ildir Səmədov Şaban bu cəmiyyətin başına kəndir salıb fırlayır. Nə qayda var, nə qanun qoyurlar. Fikirləşirlər heç nə. Bu cəmaatı zəlil eləyiblər. Yığışırıq bura. Bakıya getmişik. Burada təzədən yığışmışıq. Buradan üzümüzü tuturuq aidiyyatı orqanlara. Qardaş, gəlin bu cəmaatı bu zülümdən qutarın. Bunlar cəmaatın başına oyun açırlar. Olmaz ey belə. Belə olmaz ey. Bunlar hamısı yazıq olublar. Səhim qoymuşuq. Bunlar səhim qoymuşuq. Qardaş, biz səhimi bura nəyə qoymuşuq ki, gələk gündə gələk yığışaq bura günün altında söhbət eləyək. Yoxsa cəmaat işin gücün turlayıb, evində xəstəsi olan var, pulu olmayan var, evində nə bilim problemi olan adamlar var. 23 ildir dividend verilmir. 23 ildir bunlar at oynadırlar bu rayonda. Zavodun Çingiz Məmmədov var, baş buxaltırı. Zavodun baş buxaltırı gedir, nədir onun adı, açot verir ki, zavod ziyandan işləyir. Deyir zavodu 2000 manata arenda vermişik. Burada bancı, bir aya 4000 manata verirlər arendaya. Bu boyda zavodu 2000 manata arenda vermək olar. Min başı malı var bu zavodun min başı malı olubdur, firması olub. Hamısını yiyib talayıblar. Hamısını yiyib talayıb, indi də cəmaatı doluya qalıblar. İndi də deyirlər ki, gedin kimi istəyirsiniz deyin. Yenə deyirəm, burada konkret arxan yol var yuxarı vəzifəli insanlara. Vəzifəli insanlar kim nəzərdə tutulur? Qardaş, vəzifəli insanlar kim nəzərdə tutulur? Kemaləddin Heydərov, bu deyirlər Kemaləddin Heydərov, bəylər müəllim. Yenə də adlarını çəkirlər. Bəylər kimdir? Bəylər Eyyubov. Prezidentin şəxsi axtarası mühafizə xidmətinin onların adından istifadə olunur burada. Onların adından istifadə edirlər. Şəkil vermişik mətbuata, oğlu hoqqa çıxardırdı burada. Şəkillər var sizdə? Hə, var. Göstərərdiniz. Hə, qardaş, bu şəkili yenə göstərirəm. Bu şəkili göstərirəm, bunun da altında Facebook səhifəsidir. Bu da bunun... Bu oğlan kimdir? Bu müdürün oğludur. Bu müdürün oğludur, bu da dünya çempionudur. Bu şəkildən sonra, bu mediaya gedəndən sonra bizə dedilər ki, gəldi burada çıxartdı ki, yaxşı eləmişəm. Görürsünüz, mənə dəyif dolaşan yoxdur. Bundan demək istəyir ki, heç nə, bu... Biz mənə burada heç bir söz deyə bilməz, mənə bata bilməzsiniz. Kimə istəyirsiniz, gedin deyin. Biz prezident aparatında olanda da bizə söz göndərdi ki, gedin prezident aparatı yoxa, kimə deyirsiniz, deyin. Nədir, da nə deməkdir, qardaş, bu özəl şirkətdir. Mən belə başa düşmürəm, bu özəl şirkətdir, bu bizi də özəlləşdirir. Bizim şəxsiyyət vəsiqəmizə Azərbaycan Respublikasının vətəndaşı yazılıb. Bunlar bizi özəlləşdiribsə, şəxsiyyət vəsiqəmizə yazın ki, Ucar rayon Pambıq təmizləmə zavodun vətəndaşları. Nə cür başa düşək, qardaş, bu? Burada içəridə banda yaradıblar. Qardaş, 23 ildə qanunla hesablayanda, minimum əmək haqqından götürürəm, bir insanın minimum əmək haqqısı 150 manatdan götürəndə, gəlir 23 ildə hər ayını hesablayanda, 150 manatdan hesablayanda gəlir düşür, nə bilim, 30 min manatdan yuxarı pul eləyir. Hər bir səhimçiyə. Qardaş, biz səhimçiyik, bura səhim qoymuşuq. O vaxtı Səmədov Şaban bu zavodu MTK ilə alanda, dedi ki, gətirin səhim qoyun, zavodaların hamımızda işləyən. Qoyduq elə, nə bizə dividend verməlidir, nə bir manat indiyə kimi nə pul verib, nə bizə bir hürmət eləyib. Zavodun böyük firması olub, böyük təsərrüfatları olub. Heç bir fəaliyyə burada bir çöp verilmir. Allah haqqı. Səhmdarlar içəri daxil olub zavod rəhbərliyi ilə danışıq aparmaq istəsələr də zavodun mühafizə xidməti buna imkan verməyib və hətta media nümayəndələrinə qarşı təzyiq göstərib. Bıraxın mətbuatam mən. Mən mətbuatam, əvrim. Mən mətbuatam. Qardaş, yığışırlar hamısı bir dəstə adamdır. Burada qapın bağlı çıxıb gedib. Bu qədər də adam zəlil olubdur. Sizlə müdiriyyət görüşmək istəyir. Görüşmür, qardaş. Görsən, girmiş içəri, heç kim çıxmır qabağımıza. Hələ qapıdan buraxmırlar bizi. Nədir istəmirik, faiz istəmirik. Mən Fərcan Evicilan Ağa Süleyman qızı. Neçə illərdir burada can qoymuşam. Fermiyə deyiblər, ora yürmüşəm. Çiğitdə işləmişəm, zəhərdə burada can qoymuşam. Yəni, ondan biz faiz istəmirik, kredit istəmirik.
Biz ondan haqqımızı istəyirik. Evdə ağır xəstə anam var, özüm ağır xəstə insanam. Biz ondan haqqı harada lazımdır, getmək hazırıq. Etirazçılar zavod rəhbərliyi ilə görüşə bilmədikləri üçün Ucar rayon icra başçısı ilə görüşmək məqsədi ilə rayon icra hakimiyyətinə gəliblər. Şikayətçiləri icra hakimiyyətində qarşılayan mühafizə xidmətinin əməkdaşı burada da media nümayəndəsinin fəaliyyətinə mani olmağa çalışıb. Əli qıçı, çox, əli qıçı dedim sənə. Ucar rayon icra başçısı Mənsur Məmmədov tərəfindən qəbul olunan şikayətçilərin problemləri dinlənilib və onlara bu məsələ ilə bağlı məhkəməyə müraciət etmələri tövsiyə olunub. Görüşdə həmçinin Ucar rayon prokuroru və Ucar rayon polis idarəsinin rəisi də iştirak edib. Axı gördünüz ki, bir dəfə bunlar vaxt verdilər, aldatdılar. İkinci dəfə vaxt verdilər, aldatdılar. Məsələnin qanunu həlli olmalı. Azərbaycan sivil ölkədə bizim qanunlarımız var, sivil məhkəməmiz var. Və məhkəmə də sizə tam ədalətli qərarı çıxardı. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazır.